Artıq lənətə gəlmiş karantinan son həftəsindəyəm. Ümid edirəm son həftəsindəyəm. Xahiş edirəm son həftə s olsun. Allah kolsun. Martdan bu günə qədər keçdiyimiz evdə qal maratonunun finishinə çatırıq. Finish line atward spirit sportsmanship to the highest order. Əsas odur ki, biz finishə çatacaqdatda 2021 bizi finishim eləməsin. Hal-hazırda gündəmdəmizdə elə bir qarışıqlığı var ki, bu kameranın işığı yanına qədər bilmədim hardan başlayım, necə başlayım. Nəysə Gözəf onları gördüz. Ən çox diqqətimi 50 manat çəkdi. Bu köhnə kupertudur. Burda fikir verin. Uşaq əlində dəftər, kitabla hələ peləkan qabağındadır. Bu isə yenə 50 manatdır. Burda uşaq peləkanları qaxır. Boy deməkdir ki, əvvəl uşağa paraliz vurmuşdur. Deyəsən dərsə girmə qərarı az idi. Girim dərsə girməyim, bəlkə geyn PlayStation vurum. <laughs> Amma qeybli mətnə keçən tələbə axırda qalmaq məsuliyyətində qalır. Buuşanın gələcəyi məni çox maraqlıdır. Kupiralar çox həyazan vericidir. Hələ bunun toyu var, bunun işi var, bunun nə bilim problemləri var. E, bir də görsün təzə kupirada həbsdə də nəsa bir bizi bir qaynadır. Bəlkə İranın kupiraları kimi biraz belədir. Ahli albomu olsun belə. Fırla da fırla da gələcəyinə bax. Nə tərəfə işləşmə, irəldəcətdi məqamlar. Am əslində bu onlayn dərslərin bitməsi ənənəvi dərslərin qayıtmasına bir işarədir. Bunu ən çox da bu xanım sevinəcək. Evdə məktəb, volo, şorma pulubla, həm sıxdıq olublar, həm boş xarabəliklər, ən yaxşı məktəb. Deyəsə məktəblərin açılmasına eşitdən bizim qəhrəman deputat fizika müəllimi kimi fəaliyyət göstərmək istəyir. Eynistəyin atom silahını ixtira eləndən sonra çöksdü Amerika. Einstein belə deyirdi ki, onu bu hala salacaqlar, o atımı yox, özünü parçalayıb naqam edərdi. Eynistəyin budur. Nəsə Səhərş məllim haqqında çox danışmaq fikrim yoxdur. Sizə başqa bir xəbərim var. Türkiyəni keçəcəklər, e, yəni ki, pişik ictimai sektorun abşaqına baxan Adnan Oktar 1075 il 3 ay 1 gün müddətinə həbs oldu. Yəqin ki, bundan sonra bu ağbaş ancaq o pişiqin bankası kimi dinqıldıya bilər. Türkiyədə adlan tanınan bu pişik xəstəsi heyvansevərə sözüm odur ki, qəti kəfini pozma. Srokun yarısına oturarsan Sonra da amnestlə yola verərik. Anladın dost? Qağan orada tanışları var. Amma bundan sonra ağıllı ol. Bir də heyvanxana açma. Bizim öz pişiklərimiz kifayət eləyir onsuz da. İbi e də görürsən, dirəşir, yaşayır. Bunun üçün onda türk kuperalarına baxmaq lazımdır. Gələcəkdə Türkiyənin kuperalarını pişi simvolu görsəsə bilin məsələdir. Nəsə, keçək digər məsələyə. Bildiyiniz kimi bu axınlarda görüş baş verdi. Nikol Paşinyanın da yəqin ki, hamınız gördüz. Hə, ha, onun sumkasına baxın. Deyəsən mamasının notbukun sumkasına yemək qoymuşdu ki, ay bala dolma qoymuşam. Reski çıxarıb görüşün ortasında qoyarsan ki, dolma bizimdir. Amma dolma sizin oldu. Nə də torpaqlar. Bu üçtərəfli görüşdən yeganə narazı olan adam Nikol Paşinyan oldu. Paşinyandan danışmaqdan yorulmuşam. Sizə bir iki məsələ də deyim, çıxıb gedirəm. Bir dəfəlik getmədim, narahat olmayın, qeyd edəcəm. Hə, məndən qabaq görnə deyirəm deyib səsənən danışan Günelin WhatsApp data xəbərinə aid yeni xəbərlər var. WhatsApp şirkəti bu data vermək söhbətindən elə dile imtina etdi və istifadəçilərin məlumat məxfiliyini qoracağına söz verdi. Yalança fransuzki yılan vursun dilindən. Videonun əvvəlində dediyim kimi, karantinan son həftəsidir. Es kimi qanını qaraltmaq istəmirəm. Arzu edirəm ki, karantin bitəndən sonra ölkənin hər bir tərəfindən bol-bolqu musiqi eşidək. Hoşbəxtlik.